Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov həbs edilib, hüquq mühafizə orqanları tərəfindən keçmiş məmur ciddi korrupsiya faktları ilə bağlı saxlanılıb. Qeyd edək ki, Səlim Müslümov Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun yaxın kadri kimi tanınır. Kəmaləddin Heydarov Dövlət Gömrük Komitəsinin sədri olduğu vaxtda Səlim Müslümov onun müavini olub. Onu da nəzərinizə çatdıraq ki, Səlim Müslümov Dövlət Gömrük Komitəsinin sədri olduğu vaxtda korrupsiya əməlinə görə həbs həyatı yaşayıb. Sabiq nazir bəraət aldıqdan sonra Dövlət Sosial Müdafiə Fondunun sədri, daha sonra isə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsində çalışıb. Xatırladaq ki, 2018-ci ildə Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncama əsasən o vəzifəsindən azad edilib. Həbs xəbərini Səlim Müslümovun yaxınları da təsdiqləyiblər. Xocalı, Xankəndi, Xocavənd və Ağdəriyə geri dönüşün əsas yolu oranın demografik strukturunu Azərbaycanın lehinə dəyişməkdir. Bu sözləri Türkiyəli hərbi və təhlükəsizlik üzrə ekspert Abdullah Ağar deyib. Onun sözlərinə görə bu həm də erməni təxribatlarının qarşısını almağa yardımcı olacaq. Vaxtilə savaş zamanı bu bölgələrdən qaçqın və köçkün olaraq çıxan Azərbaycanlı qardaşlarımızın yeni doğulan nəsillə birlikdə dövlətin dəstəkləyici siyasəti çərçivəsində oraya geri dönməsini tezləşdirmək lazımdır. Bu ermənilərin hazırda oynadığı bütün oyunlara da son qoyacaq deyə ekspert Abdullah Ağar deyib.